Hər vaxtınız xeyir olsun. İTV Xəbəri saat 12 olan buraxılışı ilə qarşınızdayıq. Əvvəldə isə anonslarımız var. Kırım körpüsünün növbəti faciəsi. Bir ailənin iki üzvü həlak oldu, bir nəfər isə yaralandı. Körpüyə nəzarət edən Rusiya qüvvələri hələ də fərqli məlumatlar verir. Rus rubli isə dəyər itirməkdə davam edir. Cənubi Koreyada daşqınlar nəticəsində ölənlərin sayı 49 nəfərə çatdı. Azərbaycanda da intensiv yağan yağışlar həyatı çətinləşdirdi. Yüksəliş müsabiqəsinin final mərhələsi yekunlaşdı. Mərhələni başa vuranları qarşıda nə gözləyir? Daha 281 nəfər isə hakim olmaq üçün imtihan verdi. Növbəti mərhələyə neçə nəfər iddiaçı buraxıldı? Salyanda su quyuları niyə quruyur? İndi isə daha ətraflı. Kırım körpüsü fövqəladə vəziyyətlə əlaqədar nəqliyyat vasitələrinin hərəkətinə bağlanıb. Bu barədə körpüyə nəzarət edən Rusiya hökuməti açıqlama yayıb. İlkin məlumatlara görə Kırım körpüsünün aşırımının uçması nəticəsində bir ailənin iki üzvü ölüb, biri isə yaralanıb. Bəzi Telegram kanalları isə Kırım körpüsünün modernləşdirilmiş su dronlarının hücumuna məruz qaldığını iddia edir. Ötən gecə Krasnodar diyarı istiqamətində 145-ci dayaq məntəqəsində baş verən fövqəladə vəziyyətlə əlaqədar Kırım körpüsündə nəqliyyatın hərəkəti dayandırılıb. Bu barədə Rusiya hökuməti məlumat verib. Telegram kanalları körpüdə partlayışların baş verdiyini və aşırımlarından birinin uçduğunu yazır. Belqrad vilayətin qubernatoru Vyacheslav Gladkov hadisə nəticəsində iki nəfərin öldüyünü təsdiqləyib. Partlayış zamanı körpünün üzərində olan avtomobilin içindəki ər-arvad ölüb, qızları isə sağ qalıb. Rusiya Nəqliyyat Nazirliyi isə partlayışla bağlı versiyanı təkzib edib və körpüdə yolun hərəkət hissəsinin zədələndiyini bildirib. Bu arada bərə əlaqəsi də dayandırılıb. Körpünün girişində uzun tıxac yaranıb. Kırımın qondarma rəhbəri Sergey Aksyonov və Nəqliyyat Nazirliyi Yarmadaya Melitopol vasitəsilə getməyə məsləhət görür. Turizm naziri Vadim Valçenko isə turistləri səfərlərdən çəkinməyə çağırıb. Baş verənlərin fonunda Yaponiya Ukraynaya sarsılmaz dəstəyini ifadə edib. Hindistanda keçirilən böyük yedilik ölkələri maliyyə nazirlərinin toplantısı çərçivəsində Yaponiya maliyyə naziri bildirib ki, Moskva Kiyevə dəymiş ziyanı ödəməyənə qədər dondurulmuş aktivlərini almayacaq. Rusiya prezidenti Vladimir Putin isə Moskva Kreml Putin proqramına müsahibəsində bildirib ki, Ukrayna əks hücum zamanı uğur qazana bilməyib və Rusiya ordusu bəzi məntəqələrdə hücuma keçib. Moskva birjasında rubl, dollar və avroya nisbətdə dəyər itirməkdə davam edir. İyulun 17-sində səhər tezdən Moskva birjasında əməliyyat başlayandan 1 dollar 91 rubl, 1 avro isə 102 rubl civarında ticarət olunub. Bu, iyulun 6-sındakı ticarətdən sonra ilk dəfə müşahidə olunan ən yüksək səviyyədir. Rusiyanın ən böyük birjasında belə bir vəziyyət 2022-ci ilin martın sonundan bəri ilk dəfədir ki, qeyd alınır. Xatırladaq ki, iyundan başlayaraq xarici valyutalara münasibətdə Rus valyutası gündəlik 1 və ya 2 rubl ucuzlaşır. Cənubi Koreyada daşqın qurbanlarının sayı artmaqdadır. Sel və torpaq sürüşməsinə səbəb olan intensiv yağışlar nəticəsində ölənlərin sayı 49-a çatıb. Daha 9 nəfərin itkin düşdüyü, 34 nəfərin isə xəsarət aldığı bildirilir. Təbii fəlakətlə əlaqədar 10 mindən çox insan təxliyə edilib. Hidrometeorologlar Çunçon şəhəri və cənub rayonlarında 200 mm-dək ölkənin qalan hissəsində isə 10 mm-dən 100 mm-dək yağıntı olacağını proqnozlaşdırırlar. Bugün paytaxt səhəri güclü yağışla açıb. Belə hava adi günlərdə belə tıxacdan əziyyət çəkən paytaxt yollarında vəziyyəti bir qədər də mürəkkəbləşdirib. Səhər saatlarından yağan yağış yollarda hərəkəti iflic edib. Belə ki, paytaxtda bir çox yolları su basıb, güclü yağış gölməçə və tıxac yaradıb. Nəticədə həm piyadalar, həm də sürücülər çətinliklə üzləşiblər. Yol polisi bütün hərəkət iştirakçılarına ehtiyatlı olmağa çağırır. Yağışlı havada xoşa gəlməz hallarla, yol nəqliyyat hadisələrlə qarşılaşmamaq üçün nəqliyyat vasitəsinə əyləşməzdən öncə texniki sazlığından əmin olsunlar, sürət həddini yol və hava şəraitinə uyğun seçsinlər. Süni gölməçələrdən keçərkən nəzərə alsınlar ki, səkilərdən keçən piyadalara qarşı bu süni gölməçədən sular sıçramasın. Sinoptiklər belə hava şəraitinin sabaha dək davam edəcəyini bildirir.
Bəzi rayonlarda isə yağışın leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu çəcəyi ehtimallı olunur. Gözlənilən yağıntılarla əlaqədar çaylarda suluğun artacağı, bəzi dağ çaylarında isə qısa müddətli daşqın və sel keçəcəyi gözlənilir. 18-dən etibarən Bakıda və Abşeron yarımadasında və bölgələrdə hava şəraitinin sabitləşəcəyi, əsasən yağmursuz olacağı gözlənilir. Qeyd edək ki, hazırda Bakıda müşahidə edilən yağışlı hava şəraiti ilə əlaqədar bəzi yollarda zolaqlar üzrə sürət həddi 20 km/saat azaldılıb. Hakim olmaq istəyən namizədlərin test imtahanı keçirilib. Dövlət İmtahan Mərkəzində keçirilən imtahanda 281 nəfər iştirak edib. Nəticələr hər bir namizədə suallar cavablandırıldıqdan dərhal sonra elan olunub. İmtahanda 60 və daha artıq bal toplayaraq uğur qazanan 175 hakimliyə namizəd müsabiqənin növbəti mərhələsinə buraxılıb. Qeyd edək ki, Prezident İlham Əliyevin məhkəmə hüquq sistemində islahatların dərinləşdirilməsi haqqında fərmanına əsasən hakimlərin iş yükünün azaldılması, işlərə vaxtında və daha keyfiyyətlə baxılması məqsədi ilə hakim ştatlarının sayı 200 vahid artırılıb. Hazırki dövrə qədər 1200-dən artıq namizəd öz qüvvələrini bu sınaqlarda sınamışlar. Onların içərisindən 123 nəfəri bütün mərhələləri adlayaraq, müvəffəqiyyətlə qədər başa vuraraq Cənab Prezident sərəncamı ilə hakim vəzifələrinə təyin edilmişlər. Hal-hazırda 68 nəfər namizəd müxtəlif mərhələlərdə bu prosesdə iştirak edirlər. Onlar da öz bu seçki prosesi mərhələləri uğurla başa vurduqdan sonra hakim vəzifələrinə təyin olması barədə namizədləri irəli sürüləcəkdir. Yüksəliş müsabiqəsinin 3 gün davam edən final mərhələsi başa çatıb. İştirakçılar Təşkilat Komitəsinin üzvləri və idarəçi rəhbərlərin müşahidəsi ilə Azərbaycan arzusu keysi üzrə tapşırıqları yerinə yetiriblər. İdarəçi rəhbərlərin suallarına cavab verən iştirakçılar keys üzrə təqdimatdan sonra qiymətləndiriliblər. 3-cü yüksəliş müsabiqəsinin qaliblərinin adları 2 iş günü ərzində açıqlanacaq. Qeyd edək ki, finalda müsabiqənin əvvəlki 4 mərhələsini uğurla başa vuran 109 iştirakçı mübarizə aparıb. Müsabiqənin 20 qalibini bir il ərzində idarəçi rəhbərlərdən böyük şirkətlərin top menecerlərindən və dövlət orqanlarının rəhbərlərindən fərdi karyera məsləhətləri almaq imkanı, kadr ehtiyatı bankına daxil edilmə və 20 min manat dəyərində pul mükafatı gözləyir. Rəqəmsallaşan dünyada kiber cinayətlərin sayı get-gedə artır. Rəsmi dövlət qurumlarının internet informasiya ehtiyatının, Akademik Milli Dram Teatrının rəsmi saytının oxşarını yaradan dələduzlar indi də Azərpoçtun adından istifadə etməklə insanların fərdi məlumatlarını ələ keçirməyə cəhd edirlər. Əməkdaşlarımız belə kiber cinayətlərdən qorunmağın üsullarını araşdırıblar. Son zamanlar Azərpoçt Məhdud Məsuliyyətli Cəmiyyətinin adından istifadə olunmaqla kiberdələduzluq cəhdləri artıb. Qurumun saytının rənglərindən, logotipindən və dizayn elementlərindən istifadə edən dələduzlar insanların bank kartlarının fərdi məlumatlarını tələb eləyərək hesablarındakı vəsaiti əldə eləməyə çalışırlar. Kompüter qoymuşdum satışa. Mənə yazdılar ki, Azərpoçt vasitəsilə kuryer göndərib bu kompüteri sizdən alacağıq və ödənişi də Azərpoçt vasitəsilə eləyəcəyik. Sözün açığı, mən o xidmətin olduğunu bilmirdim Azərpoçtda. Mən elə evin yanındaydım, döndüm evdən kompüteri götürməyə, birdən ağlıma gəldi ki, Azərpoçtda əlaqə saxlayım, görüm belə bir xidmət həqiqətən varmı? Yaxşı da ki, zəng eləmişəm, dedilər, dolandırıcıdırlar bunlar. 7 aya yaxındır ki, fırıldaqçılar məhsullarını onlayn ticarət saytlarında satmağa çalışanları hədəf alırlar. Poçtun rəsmi saytının ünvanına bənzər saxta link göndərməklə insanları təliyə salmağa çalışırlar. Azərpoçt olaraq biz İstər yerlərdə real poçt əməliyyatları zamanı, istərsə də hər hansı bir onlayn formada vətəndaşların kart məlumatlarını, fərdi məlumatlarını tələb etmirik. Vətəndaşlardan bu kimi hallarla qarşılaşdıqda mütləq Azərpoçta məxsus 169 çağrı mərkəzi və digər rəsmi sosial şəbəkə hesabları vasitəsilə əlaqə saxlayaraq bu məlumatın dəqiqliyindən əmin olmalarını bizimlə dəqiqləşdirmələrini xahiş edirik. Fırıldaqçılar linkləri əsasən saxta xarici mobil nömrələrdən göndərirlər. Həmin linklərin ünvanları isə Azərbaycana məxsus domenlərdən fərqlənir və sonunda müəyyən rəqəmlər olur. Dələduzlar həm də bir çox qrammatik xətalara yol verirlər.
Bu halda vətəndaşlar mütləq bir şəkildə linkə daxil olmazdan əvvəl linkə birinci baxmalıdırlar ki, hansı linkə daxil olurlar. Bu rəsmi saytdır yoxsa rəsmi sayt deyil və mütləq bir şəkildə vətəndaşlar bilməlidirlər ki, hər hansısa bir belə deyək şəxsə pul göndərmək üçün öz kartınızın bütün məlumatlarını ora daxil etmək lazım deyil. 16 rəqəmli kod və yaxud CVV kod, kartın bitmə tarixi kimi məlumatlar ora daxil edilməli deyil. Bundan əvvəl də bir çox qurumun adından dələduzluq məqsədi ilə istifadə olunub. Belə hallardan qorunmağın ən yaxşı yolu isə kiber təhlükələrə qarşı maariflənməkdir. Xanlar Əlizadə, Ceyhun Hüseynli, Etibar Qurbanov, ITV Xəbər. Salyanda elə bir həyət yoxdur ki, orada su quyusu olmasın. Sakinlər dədə-babadan quyu suyundan istifadə etməklə bağ-bağatlarını, həyətyanı sahələrini suvarıblar. Amma digər ki, son illər su quyuları da qurumağa başlayıb, bu isə sakinlərin narahatlığına səbəb olub. Salyanda hər iki evdən birində su quyusu var. Qırmızı kərpicdən hörülən bu quyuların dərinliyi təxminən 5-10 metrə çatır. Hər birinin də ən azı 80-90 hətta bir əsrdən çox yaşı var. Kənd ağsaqqallarının dediyinə görə zaman-zaman bəzi evlərdə suyu içmək üçün yararlı olan quyulardan başqa cod suluq quyular da olub ki, onlardan bağların, həyətyanı sahələrin suvarılmasında istifadə edilib. Amma indi bu quyular susuz qalıb. Quyuların xeyri olurdu ki, istəyir həyət, istəyir ev əşyalarının hamısının yuyulması, hamısı olanın tənzim olunurdu. İndi onlar yoxdur. Ancaq buna baxmayaraq gəndə biz quyuları qoruyub saxlayırıq ki, kür səviyyəsi haçaqsa qalxsa, biz onlardan istifadə eləyək. Ekologlar deyir ki, hazırda Kür çayında suyun səviyyəsi şəhər ərazisindən xeyli aşağıdır. Belə olan halda istər quyu, istərsə də qurunt suları sızaraq birbaşa Kür çayına axır. Aydındır ki, su quyularının içərisində su olmalıdır. Su quyularında suyu da Kür çayından qidalanır. Məsələn, bundadır ki, Kür çayında suyun səviyyəsi aşağı düşdüyüzə, su quyularında suyun səviyyəsi aşağı düşür. Mütəxəssislərin fikrincə, Kür çayında suyun tənzimlənməsinə diqqət yetirilməzsə, vəziyyət günü-gündən pisləşəcək. Bu isə gələcəkdə ekoloji tarazlığın pozulmasına gətirib çıxaracaq. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, ITV Xəbər, Salyan. Azərbaycanda pul siyasətinin əməliyyat çərçivəsində dəyişiklik edilir. Mərkəzi Bank bu barədə məlumat yayıb. Qərara alınıb ki, milli valyutada hüquqi şəxslərin depozitlərinin məbləğinin 1 milyard manatı, xarici valyutada isə 750 milyon manat ekvivalentini üstələyən banklar üzrə məcburi ehtiyat normaları bütün öhdəliklər üzrə müvafiq olaraq 10% və 12% səviyyəsində müəyyən olunsun. Hər iki istiqamət üzrə göstərilən məbləğlərdən az olan banklar üzrə isə müvafiq olaraq 5% və 6% səviyyəsində saxlanılıb. Bundan başqa qeyri-rezident maliyyə sektoru qarşısında öhdəliklər və beynəlxalq maliyyə institutları ilə hesablaşmalar üzrə məcburi ehtiyat normaları sıfır səviyyəsində dəyişməz olaraq qalmasına qərar verilib. Mərkəzi Bankın məlumatında həmçinin bildirilir ki, faiz dəhlizinin maliyyə sektorunda digər faizlərə təsirlərini gücləndirmək üçün sterilizasiya yönümlü daimi imkan aləti üzrə günlük limit də bu il avqustun 15-dən ləğv ediləcək. Xatırladaq ki, bu sahədə günlük limit əsasən banklar arası bazarda əməliyyatları aktivləşdirmək məqsədi ilə tətbiq edilirdi. ITV Xəbərdən bu saata çatdıracaqlarımız bu qədər. Efirimiz isə idman xəbərləri ilə davam edəcək. Salamat qalın.